Sağlamlıq imkanları məhdud olan uşaqların təhsil aldığı xüsusi internat məktəbində baş tutan görüşü giriş sözü ilə vergi ödəyicilərinə xidmət şöbəsinin rəisi Əli Babayev açdı. O bildirdi ki, Vergilər Nazirliyi tərəfindən aparılan vergi siyasətinin başlıca prinsiplərindən biri cəmiyyətdə vergi mədəniyyətinin yüksəldilməsi və vergilərlə bağlı biliklərin təbliğ olunmasıdır. Eyni zamanda gələcəyin potensial vergi ödəyiciləri olan orta məktəb şagirdlərinin vergilərlə bağlı biliklərinin vacib olmasının mühüm əhəmiyyət kəsb etdiyini vurğulayan Əli Babayev qeyd etdi ki, Vergilər Nazirliyi tərəfindən bu istiqamətdə lazımi tədbirlər həyata keçirilir. Belə tədbirlər haqqında ətraflı məlumat verən şöbə rəisi təhsil müəssisələri ilə sıx əməkdaşlıq etdiklərini, Vergilər Nazirliyi tərəfindən vergilərin tədrisi ilə əlaqədar orta məktəb şagirdləri üçün dərs vəsaitləri və ali məktəb tələbələri üçün bir neçə dərsliyi nəşr olunduğunu, ümumtəhsil məktəblərində vergilərə dair metodiki kabinetlərin yaradıldığını bildirdi. Görüşdə Nazirlik adından informatika dərslərinin təşkili məqsədi ilə məktəbə kompüter hədiyyə edildi. İstər kənd orta məktəbləri, istər şəhər orta məktəbləri, gimnaziyalar, pilot məktəblər fərqi yoxdur. İstənilən məktəbdə bu tədbirlər listəsində ilin sonuna kimi bütün bu dərslər keçiriləcək və müəllimlərə müəyyən istiqamətlər, müəyyən materiallar veriləcək ki, mütəmadi olaraq dərslərdə vergi əhəmiyyəti barədə şagirdlərə məlumat versinlər. Sonda vergi dostları fəxri fərmanla təltif olundu. Tədbirin rəsmi hissəsi bitdikdən sonra görüş şirniyyat süfrəsi arxasında davam etdirildi. Nuranə Tərlanqızı, İmran İqbaloğlu, Lənkəran.